Baxın, vəziyyətə baxın. Burada yəni 10 gündən çox olan da var. Nazirlər Kabineti deyir ki, Dərbənd ərazisində qalan Azərbaycan vətəndaşlarının durumu diqqət mərkəzindədir. Söhbət 10 gündən çoxdur sərhəddə qaldıqlarını deyən öz ölkələrinə, Azərbaycana buraxılmayan vətəndaşlardan gedir. Amma Turan İnformasiya Agentliyinə verilən məlumatda hökumət hələlik sərhəddə qalan yüzlərlə vətəndaş üçün hansı tədbirlər görüldüyünü açıqlamır. Martın 15-də Azadlıq Radiosu ilə yenidən əlaqə saxlayan vətəndaşlar artıq Dağıstan ərazisində Aqanyok uşaq düşərgəsində yerlərində olduğunu, onlarla ailənin yaxınlıqdakı meşədə gecələməyə məcbur qaldıqlarını deyirlər. Hamıza gecəni var bu ocağın qırağında, his pas iləni-ilənə, valla hamı zulüm çəkir. Qar yağırdı da. Yedim. Artıq dərəcədə xahiş edirik. Burada çox xahiş edirik. Üstəlik maşındakılar da var. Körpə uşağı, xəstəsi, qocası. Sərhəddə qalan vətəndaşlar iddia edirlər ki, Aqanyok uşaq düşərgəsi və ətrafına toplaşan Azərbaycan vətəndaşlarının sayı artıq 700-dən çoxdur. 15-16-cı gündür buradayam. Acdıq, susuzluq, burada hökm sürür, antisanitariya. Uşaqlı qadınlar, kişilər, yaşlı insanlar var. Onlar da əziyyət çəkir. Yeməyə hamilə şey qadınlar yoxdur. Var. Yeməyə bir şey yoxdur, yatdığımız yerdə tarakanlar oynaşır. Azərbaycan xalqı baba bu cür burada əzirlər. Amma siz bizlə bugünkü gündə maraqlanmırsınız. Azadlıq radiosuna danışan vətəndaşların dediyinə görə, Azərbaycanla Rusiya arasında quru sərhəd koronavirusa görə 2 ildən çoxdur ki, qapalı olsa da, bundan öncə ayda azı 2 dəfə onların sərhədi keçməsinə şərait yaradılırmış. Sonuncu dəfə bu, fevralın sonunda mümkün olub. Martın 10-da növbəti buraxılışın olacağı deyilsə də, Azərbaycan sərhəddə açıb vətəndaşlarını ölkəyə buraxmır. Üstəlik onların durumu ilə maraqlanan da yoxdur. Qeyri-rəsmi məlumatlara görə Rusiyada 2 milyondan çox azərbaycanlı yaşayır. Bundan öncə də 2020-ci ildə də koronavirus pandemiyasına görə işini itirən azərbaycanlılar geri qayıtmaq istəyəndə sərhəddə eyni durum yaşanmışdı. Aylarla sərhəddə qalanlarla Dağıstan polisi arasında hətta qarşı durma da baş vermişdi. O zamandan bəri koronavirus pandemiyasına görə Azərbaycanın Rusiya ilə quru sərhədləri bağlıdır.